Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. 2022-ci ilin yanvar-iyul aylarında məcburi dövlət sosial sığorta haqları üzrə daxil olmalar 2 milyard 609 milyon 464,5 min manat olub. Oxu24.com İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinə istinadən xəbər verir ki, daxil olmalar ötən ilin müvafiq dövrü ilə müqayisədə 17,6% və ya 391 milyon 262,7 min manat artıb. Proqnoz 44 milyon 238,1 min manat artıq icra edilib. Xidmətin məlumatına əsasən, daxil olmalarının artması muzlu işçi sayının və əmək haqqı fondunun ağarması şəraitində baş verib. İcbari tibbi sığorta haqları üzrə daxil olmalar ötən ilin eyni dövrü ilə müqayisədə 40,5% artaraq 458,6 milyon manat olub. Proqnoz 103,3% yerinə yetirilib.